Gələn ildən daşınmaz əmlakın icbari sığortası ilə bağlı qaydaların dəyişdirilməsi nəzərdə tutulur. Daşınmaz əmlakın icbari sığortası icbari sığortalar haqqında qanunda öz əksini tapıb. Bu tip sığorta yanğın və ya digər hadisələr nəticəsində mülkünüzün zədələnməsi, məhv olması yaxud hər hansı formada itki ilə bağlı dəyən zərərin əvəzinin ödənilməsi məqsədi ilə tətbiq edilir. Daşınmaz əmlakın icbari sığortası zamanı əgər sığorta hadisəsi baş verərsə, o zaman Bakıda yerləşən mənzillərə görə 25 min manat ödəniş edilir. Sumqayıt, Gəncə və iri şəhərlərdə yerləşən mənzillərə görə 20 min manat ödəniş edilir. Digər rayonlarda yerləşən əmlaka görə isə 15 min manat ödəniş edilir. Və praktik olaraq sığorta hadisəsi baş verən zaman maksimum məbləğlər kiçikdir. Yəni Bakıda əgər sığorta hadisəsi baş verirsə, mənzilə ziyan dəyirsə, bu halda ödənilən 25 min manat bir sıra hallarda dəymiş ziyanı tam olaraq aradan qaldırmasına imkan vermir. Müsahibimiz deyir ki, qanunda ediləcək dəyişikliklər sığorta hadisəsi zamanı vətəndaşlara daha çox vəsaitin ödənilməsini nəzərdə tutur. Bu da təbii ki, bir tərəfdən sığortaya marağın artmasına, digər tərəfdən isə sığorta hadisəsi baş verən zaman vətəndaşların sığorta şirkətindən daha çox pul almasına imkan verir. Bu baxımdan təklif edilən dəyişikliklər pozitivdir. Bu güman olur ki, parlament dəyişikliklər təsdiq etdikdən sonra və dəyişikliklər qüvvəyə mindikdən sonra artıq icbari sığortanın dairəsinin genişlənməsi və daha çox vətəndaşlarımızın bu sığorta növünə istifadə etməsini müşahidə edə biləcək. Xatırladaq ki, hüquqi və fiziki şəxslərə məxsus tikililərin, yaşayış və qeyri-yaşayış sahələrinin, evlərin, binaların və mənzillərin, habelə dövlət əmlakının sığortalanması icbaridir. Tikintisi başa çatmayan və ya qəzalı vəziyyətdə olan daşınmaz əmlak icbari sığortaya cəlb olunmur. Yetər Kərimli, Şahin Rüstəmov, ATV Səhər.